MMA və Grappling Federasiyasının qarışıq döyüş növləri üzrə baş məşqçisi Ruslan Əfəndiyev və tələbələri Xəzər Rüstəmov, Vüqar Kərəmov və Rüfət Əsədov Tofiq Musayevin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. RTV-telegraf.com sitesində xəbər verir ki, Səbaya rayon məhkəməsində hakim Azər Tağıyevin sədrliyi ilə keçən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Daha sonra Tofiq Musayevin vəkili Şaiq Mirzəyev vəsatətlə çıxış edib. O bildirir ki, müdafiə etdiyi şəxsin əməlində cinayət tərkibi yoxdur. Vəkil Tofiq Musayevin barəsində cinayət işinə rəayət verici əsaslarla xitam verilməsini istəyib. Bundan sonra Şaiq Mirzəyev prosesin qapalı keçirilməsi barədə vəsatət verib. O bildirib ki, cinayət işində təqsirləndirilən şəxslərlə bağlı şəxsi məlumatlar var. Digər təqsirləndirilən Ruslan Əfəndiyevin vəkili Kənan Məmmədov da müdafiə etdiyi şəxsin barəsində olan cinayət təqibinə xitam verilməsini istəyib. O, həmçinin müvəkkili barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunmasını da istəyib. Vəkil deyib ki, müdafiə etdiyi şəxs 5 ayda həbsdə saxlanılır. Hadisə 2023-cü il noyabrın 2-sində baş verib. Amma həbs qəti imkan tədbiri 30 yanvar 2024-cü ildə seçilib. Bu müddətdə istintaq aparılıb. Təqsirləndirilən şəxslər istintaqın çağırışına vaxtında gəliblər. Onların istintaqdan yayınmaları üçün hər hansısa bir əsas olmayıb. Ruslan Əfəndiyevin 53 yaşı var, bir çox tələbələr yetişdirib. Onun tələbələri bir çox beynəlxalq tədbirlərdə Azərbaycan bayrağını yüksəyə qaldırıblar, himnini səsləndiriblər. Onun barəsində olan cinayət işi az ağır cinayətlər kateqoriyasına aiddir. Həmçinin Ruslan Əfəndiyevin 86 yaşında xəstəsi var. Onun himayəsində az yaşlı uşaqları var. Evin yeganə qazanc gətirən şəxsidir. Ruslan Əfəndiyevin barəsində ev dustaqlığı qəti imkan tədbiri seçilməsini istəyib. Təqsirləndirilən Vüqar Kərimovun vəkili Ülvi Məmmədov müvəkkilin ev dustaqlığı ilə əvəz olunmasını istəyib. Bildirib ki, Vüqar Kərimov şəhid ailəsidir. Dayısı 1-ci Qarabağ müharibəsində şəhid olub və həmin dövrdə nəşri tapılmayıb. Bu il onun dayısının nəşri tapılıb. Vüqar Kərimov məlum səbəblərə görə dayısının dəfin 3-7 mərasimlərində iştirak etməyib. İyunun 15-də dayısının 40 mərasimi olacaq. Bu əsaslarla Vüqar Kərimovun barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunmasını istəyirik. Daha sonra digər təqsirləndirilən şəxslər Rüfət Əsədov və Xəzər Rüstəmovun da barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması istənilib. Prokuror Müslüm Şahmarov vəsatətlərin əsassız hesab edib və təmin olunmasını istəyib. Daha sonra müşavirə keçirən hakim vəsatətləri təmin etməyib. Məhkəmə baxışı iyulun 24-də davam edəcək. Qeyd edək ki, hadisə Səbaya rayon ərazisində baş verib. İttihama görə təqsirləndirilən idmançılar Rizin Döyüş Federasiyasının paytaxtda təşkil etdiyi turnirlə bağlı toplaşarkən mübahisə yaranıb. Mübahisə zamanı idmançı Həsən Əzizov döyülüb. Ruslan Əfəndiyev və onun tələbələri Xəzər Rüstəmov, Vüqar Kərəmov və Rüfət Əsədov həbsdədir. Musayevin barəsində isə istintaq dövrü müddəti üçün həbslə bağlı olmayan qəti imkan tədbiri seçilib. Təqsirləndirilən şəxslərə Cinayət Məcəlləsinin 221.2.1-ci maddəsi ilə yekun ittiham elan edilib. Xatırladaq ki, bu işdə adı keçən idmançılardan biri Mehman Məmmədovun barəsində olan cinayət təqibinə bəraət verici əsaslarla xitam verilib.